özür istəyirəm. Ha, buyur, buyur. Nurlan canlı bağlantıda olmalıdır və həmkarımız Almaniyaya izam olunmuş şərtçimiz Nurlan Valioğlu final sonrası artıq son məlumatları bizim diqqətimizə çatdıracaq. Buyur, Nurlan. Dəyərli SBS Sport izləyiciləri və dəyərli həmkarlar, beləcə Avropa Çempionatı 2024-də yekun vuruldu. Həllici qarşılaşmada final maçında İspaniya seçməsi İngiltərə millisini 2-1 hesabı ilə məğlub etdi. Baxmayaraq ki, İngiltərə seçməsi ikinci qolu maçın bitməsinə 90 dəqiqənin yekunlaşmasına az qalmış vaxtda vurdu, amma matadorların xüsusən də soyuqqanlığı və o panikaya düşməməsi demək olar ki, yekun nəticə üçün çox təsir edici idi. Oyunun ən yaxşısı Nico Williams seçildi, amma İspaniya komanda şəklində çox baxımlı oyunu maaş etdirdi və ən əsası nəticəyə və eyni zamanda çempionluğa nə qədər layiq olduqlarını bütün turnir ərzində olduğu kimi final maçında da göstərdilər. Dəyərli izləyicilər, biz də SBS Sport kanalı olaraq həm çempionatın əvvəlində, yəni ki, birinci qrup maçlarında, eyni zamanda final maçı üçün Almaniya ezam olunmuşduq, çalışdıq ki, buradan ən son məlumatları dəyərli izləyicilərimizə çatdıraq. Məncə işimiz biz alınmadan, amma özümüzdən daha çox izləyicilərimiz qiymət versələr daha yaxşı olar və eyni zamanda bir ay ərzində SBS Sport devrində Almaniya gündəliyi verilişi demək olar ki, efirləri bəzədir, çünki tam ətraflı şəkildə çalışılır ki, qitə yarışı ilə bağlı danışaq, müzakirələr aparaq, maraqlı sujetlər təqdim edək ilə bu işdə əmək keçən bütün həmkarlarıma da efir vasitəsilə təşəkkür etmək istəyirəm. İspaniya komandası 4-cü Avropa çempionluğu ilə bərabər yeni bir rekord müəyyənləşdirdi. Elə ev sahibi Almaniyanı geridə qoydu və 4-cü çempionluğunu qazandı. Ölkəmizdə də İspaniyanın çoxsaylı azarkeşləri var ki, onları da təbrik etmək lazımdır. Yeri gəlmişkən, həm Çempionlar Liqası İspan komandasının qazanması, həm də Avropa çempionluğu, bu da unikal bir hadisədir. Bundan əvvəl 1988-ci ildə oxşar hadisə olmuş. PSV Eindhoven Avropa çempion olmuş, eyni zamanda Niderlanda qitə yarışında qalib olmuşdu. Mən işimi artıq yekunlaşdırmalıyam buradan. Almaniyanın Berlin şəhərindən sizə bağlanmışdım, dəyərli dostlar. Buyurun, söz studiyadadır. Teşəkkürlər Nurlan, çox sağ olun, minnətdar.